Neftin qiyməti niyə kəskin ucuzlaşdı? Ekspert açıqladı. Başqa səbəb axtarmağa ehtiyac yoxdur. Təklif tələbi kifayət qədər üstələyib. Reaksiya TV bildirir ki, bunu publikaz açıqlamasında ABŞ neftinin kəskin ucuzlaşması ilə bağlı danışarkən Neft Araşdırmalar Mərkəzinin rəhbəri ekspert İlham Şaban deyib. O bildirib ki, ABŞ neftinin qiymətinin mənfiyə düşməsi tarixdə bir ilkdir. Bazar iştirakçıları üçün isə böyük bir şok effekti yaratdı. Oklahoma ştatında onların böyük bir terminalı var. Bizə məlum olan xəbər bu oldu ki, artıq ambarlar doludur. Bunun fonunda neft ucuzlaşmağa başladı. Amerika prezidentinin neftin qiymətinin kəskin ucuzlaşması ilə bağlı bəyanatı oldu. Donald Trump qeyd etdi ki, bu bazarda qısa müddətli yaşanan bir haldır və biz bunu tezliklə aşacağıq. Bugün artıq hərraclar başlayanda New York birjasında Qərbi Texas markalı neftin bir barelinin qiyməti 2 dollar idi. Neft bundan öncəki günlərdə də kifayət qədər ucuz olanda istehlakçılar onu dəfələrlə alıb ambarlara yığaraq istifadə etmişdilər. Nəticə etibarilə bu onsuz da özünü qiymətlərdə göstərməli idi. İlham Şabanın neftin qiyməti ilə bağlı proqnozu isə belədir. Bazar iştirakçıları pandemiyadan iqtisadiyyata asta templə çıxdıqdan sonra tələbin artımını gözləyirlər. Tələb artdıqca neftin qiymətində də artım müşahidə olunacaq. Neftin qiymətinin kəskin ucuzlaşması dünya iqtisadiyyatının daralması deməkdir. Dünya iqtisadiyyatı bu əngəldən tədricən çıxdıqda tələb təklif balansı tarazlaşdıqca neftin qiymətində də artım müşahidə ediləcək. Yəni bu ehtiyatlar tələb təklif azalmalı, daha sonra bazara verilən neft həcmləri hasilatı salınmalı və 4-cü rübdə qiymətin 35 dollar olmasını gözləməliyik. İstər Rusiya, istərsə də maliyyə institutları və investisiya banklarının proqnozu eynidir. Çünki nefti həzm edən iqtisadiyyat olmalıdır. O iqtisadiyyat isə enişə doğru gedir. Bu da birbaşa pandemiya ilə bağlıdır.